27 yaşında şikəst uşağım var, kolyaska var. Gözüm, bax, budur belə, qollarım budur. Mən 5 dənə balıyı saxlamaqdan ötəri, əlaçsız qaldım bu küçə ticarətinin üstündə. Bax, belə bir haqqı hesabı elədirəm, küçə ticarətinin üstündə. Gördüm, uşağımı dolandıra bilmirəm, beyzin töydüm bir sələrə gəl. İndi nə qayrım, indi haraya gedir? Bugün Əhmədli qəsəbəsində yerləşən kənd təsərrüfatı mallarının satış yarmarkasında etiraz aksiyası keçirilib. Etiraz edən yarmarka satıcıları bildiriblər ki, əraziyə gələn polis əməkdaşları onların ticarətinə mani olur. Onlar deyir ki, etiraz edən bir neçə gənci polis saxlayaraq polis bölməsinə aparıb. Ağır sosial-iqtisadi durumda olan vətəndaşlar bu qanunsuzluğa son qoyulmasını tələb ediblər. Üzür palatları, 2 dənəsini quraşdırdılar bura, getdilərmiş. Bu həftə onu da quraşdırmadılar. Yəni, baş şəhər meyri tapşırıb, bunlar əməl yerəmdir. Əlbər Azizov özü tapşırıq verib, ona belə yenə yerinə yetirilmir. Biz prezident aparatından getmişik, orada tüket eləmişik. Məsələ həll olunmalı idi. Onunla belə həll olunmalı. İndi də Qoratdinin polisləri, postpatronlu, mayorlar, polkovniklər. Cəmaatı burada neçəsini ələ fırdılar da. Biz nazirliyə də, prezident aparatının qabağına, bizim ağzımıza burada qala qaçarlar. İmkan verirlər ki, fəhlə gelib sözünü desin. Bir sözlə ki, fəhləyə dolansız yaratmırlar. Şəhərin meyri gəldi, biz ora gedəndən sonra. Gəldi, dedi ki, bu çadırı uzadın 200 metr. Polis hakimiyyətinin nümayəndələrinə göstəriş verdi, keçdi. Buranı artırın, cəmatə səhərin yaradı. Onun yəni sözü belə çıxır ki, keçmirlər. Tək bizim ümidimiz buradır. Qoşuların da ümidi bizədir ki, yəni onların mallarını, əkiblərin mallarını, malqaranın məhsullarını gətirib bura veririk, satırıq. Həm qoşular dolanır, kəçilər dolanır, biz də dolanır. Bəlkə 500, 1000 nəfər burada iş yeri kimi burada işləyir. İşləyirlər. Prezidentimizin valla gözəl fərmanı ilə buranı yaradıblar, kəçilər üçün, xalqı üçün, şərait yaradıb. Amma bunlar öz aralarında mən bilmirəm, pul bölə bilmirlər, nə bölə bilmirlər, gəlib dağıdırlar. Biri deyir, qoy, biri deyir, çat, biri səzəm. Təsərrüfat Nazirliyini onlar açıb çoxdan buradan qovublar, deyirlər ki, bura bizimdir. Bu polislər? Polislər, bəli, imeyində polislər onları buradan uzaqlaşdırdılar, bura bizimdir. Ancaq get yol qırağına bax gör, nə qədər qarpız maşını vurub. Təqir edirlər, bəli, vurub. Yox, təqir edirlər, təqir edirlər, təpik vura-vura dağıdırdı, hər yer dağıdırdı. Elə bil, belə də olmalıdır da. Elə bil, bütün müharibə. Yazıq, pencə çobanın mağdur dağıdırdı. Elə bil, elə bil, maşını vurub. Qatır, qara düşməni çıxar. Bu mənim imkanımdır, yəni olmaz. Xanım, belə olmaz. Buranı prezident bizim üçün təşkil edib, bizim heç yerdə nə maaşımız var. Mən vətən üçün əsgər yetişdirirəm. Mən onu yedizdirməliyəm, çizdirməliyəm. Həmin əsgərin ki, prezidentin ondan xəbəri yoxdur. Yoxdur, sonra məndən 18 yaşı tamam olur, məndən uşaq istəyəcək. Mənim iş yerim yoxdur. Mən uşaq bura almıram, mən sosial yardım almıram, mən maaşım yoxdur. Mənim iş yerim yoxdur, mənim iş yerim buradır. Mən polisə deyirəm ki, sizi işdən çıxardırsalar sizin üçün yaxşı olar. Siz bizim iş yerim, bizi işdən siz çıxarmaq kimi bir şeysiniz. Deyir, mən saha rəisiyəm, buranın saha rəisi, bu territoriya mənimdir. Sizi mən nə istəsəm sizdən eləyə bilərəm. Saha bura mənimdir. Bu necə şeydir? Polis bunu necə deyə bilər, vətəndaşa bunu necə deyə bilər? Özəlləşdiriblər, hələ bir deyək polislər buradır. Deməli, bir dənə uşaq, dalınla belə gedir. Cavan oğlandır, mənim nə qohumumdur, nə heç nə. Azərbaycan qadını, o dalınla gedir. Dalından gedir, qolundan oğlan tutur, deyir nə gezirsən, deyir Azərbaycan torpağı durmuşam. Qolundan tutur maşına basır, deyirəm balana qurbanım, onun heç yarmaq ya, aidəti yoxdur. Niyə basırsan onu maşına, onu da tasanasın. Maşına basır, deyirəm bana eləsin, deyirəm sən deyir ayrı götürürüm, onlar elə. Bizim prezidentimizin bunun xəbəri yoxdur. Öz başına. Valla, nə nazirimizin xəbəri var, onlar buraya sərəmdan verir. Buyurun, o bir sərəmdan. Mən mallarımı götürüb gəlmişəm buraya, da hissə sərəmişəm, hazır edəmişəm, pomidordur, xiyardır, bazımdandır, bu əkinçiyəm. Ulan bu malların qalma müddəti yoxdur, bugün satılırsa, sabah kafa kullanmalıdır bu mal. Neçə gün gözləməli, o mal gözləmirək, mən gözləyərəm, biz mal gözləmirək, xarab olur, kullanır. Getmişəm Vasmoyim, Zeynə, bugün nəhil və səhər oradan gəlirəm. 8-ci kilometr bazarda getmişəm ki, bura qoymurlar. Gedim məsələmiz orada, mənə bir məsələ yerə 60 mağpul istedi məndən. Bir məsələ yerə məndən 60 mağpul istedi. Mən bir günə mənə 8-ci kilometr 60 mağpul istedi. Mən 60 mağ qazanıram ki, ona 60 mağ verim bir məsələ yerə. Şəkildən gəlmişəm mən. Bax, dalım da budadır. Bax, bu günə qovdular bizim malları. Nə bilim, milisələri. Tanıyıram, 50 dənə milisə gəlib. Deyil ki, satma. Harada yaşırsan, ged orada da sat. Mən Şəkildən gəlmişəm. Deyək ki, küçədə
olmaz. Çək öldürə. Bura köynəyin yarmarkası olub. Bu çadırımız da burada olub əvvəldən. Sonradan çadırı Söküm. Ayşe oğlu başa parırlar. İndi bize imkan vermiyor ki biz kendimiz malı satalım. Bu günün altında da çadır. Günün altında da pişirin götür yanına. Ne buna da imkan vermiyor? Vermirler. Çadır, bu çadırda hiç bize kömek durmuyor. Başımıza değer. Hiç ne senet bize vermiyor. Senetle gelmişiz. Biz peçatlı belediyenin senetinden gelmişiz. 27 yaşında şikayet uşağım var. Kalyaskada. Gözü, bak budur böyle. Kollarım budur. Mən 5 dənə balığı saxlamaqdan ötəri əlaçsız qaldım bu küçə ticarətinin üstündə. Bax, belə bir haqqı hesabı elədirər. Küçə ticarətinin üstündə gördüm, uşağımı dolandıra bilmirim, bezini döydüm bir sələrə gəl. İndi nə qayrı? İndi haraya gedir? Mənim evimdə 4 oğul var, 3 oğul var, 3-ü də şikəstdir. Yoldaşım verəm xəstəsidir. Yoldaşım verəm xəstəsidir. Özüm belə əlilər. Mənim evimdə 5 dənə bu dəqiqə əlil var. Mən burada gəlib çay satıram. Ondan sonra gəlirim, kimdənsə nisiyə pomidor götürüb satırım. Mən nə ilə dolandırım? Nə ilə? Bir insanı ki, mənim xanımım, Mehriban xanım, mənim balalarımı, özümü, bax-bax-bax qollarıma tanı operasiya elədim. Balalarımı qricadan operasiya elədim. Uşağıma əlillik arabası verdim. Yoldaşıma operasiya elədim. Mən nəyə görə bu məmurların əlindən aciz qalmışıq? Niyə? Nədir bizim? Mardıvaram, bizim səbəb nədir ki bu günü çəkirik biz? Mənim öz anam erməni ilə səhratdadır. Nəhlət olmuş erməni nə səhrət edin? Mən erməninin yerinə bu dəqiqə kartof əkirəm. Hektar yarım kartof əkirəm mən. Bir əyəqim burada, bir əyəqim orada kartof əkirəm. Mən nə ilə dolandırmalıyım? Gedim uşağımı, 27 yaşında uşağımı əlillər evinə qoysam, ya uşağımı diləndirsəm, bana nə deyirlər? Nifrət edirlər. Gördüyün o uzun haraba var, bax o harabı ilə çəkir. O harabanın üstünə malı doldururam, basmoy bazarıram, buraya çəkir, mən uşağımı saxlayıram. Mənə el yardım edeyim, neçə adamlar yardım edeyim. Mənim uşağımın arabasını, bax bu dəqiqə istəyirsin şəkilini də verim. Mənim uşaq, elə o bilik kanalda, Aytan xanım var. Mənim uşağımın arabasını da alıb gətiriblər. Günah xanım var, o da alıb gətirib. Mən nəyinə saxlamalıyım, deyin biz bilək. Biz nəyə görə bu, bax bu nəyə görə bu qara millət bu günə düşmüşük? Yer vermir əkim, yer vermir əkim. Cəmatda günəcəklər. Yer vermir onu, yer merik, əhmişik. Gör nə qədər vermirlər bak burada. Hası vermirə şərayəti yaradır.